cənab prezidentimiz. Mən Səfərova Fayət Siyah qızı, Mingəçevir şəhər 10 saylı tam orta məktəbdə müəllim işləyirəm. Biləsuvar rayonuna gəlin köçmüşdüm. Gündəlik düşən ailə münaqişəsi nəticəsində boşandım. 3 uşaqla ortalıqda qalmamaq üçün kreditlə bu vaqonu aldım və Biləsuvar rayonu icra başçısından, bələdiyyədən xahiş elədim ki, məni torpaqla təmin eləsinlər. Sağ olsunlar, məni torpaqla təmin etdilər, vaqonun içinə qoydum və yaşadım. Bu durumumu təhsil nazirimiz cənab Ceyhun Bayramova bildirdim, müraciət etdim, qəbulunda oldum. Çox sağ olsun, səsimi eşitdi, mənə köməkli etdi. Belə ki, iş yerimin Biləsuvar rayonundan Mingəçevir şəhərinə dəyişilməsində mənə kömək oldu. Mən Mingəçevir şəhərinin 10 saylı tam orta məktəbində müəllimə işləyirəm. Martın 11-dən buradayam. Gəldiyim gündən mütəmadi olaraq Mingəçevir şəhər icra başçısına, Mingəçevir şəhər bələdiyyəsinə müraciət etmişəm rəsmi qaydada ki, mənə bir sot torpaq verilsin ki, oradakı kimi, burada da vaqonumu qoyam, yaşayam. Lakin bunlardan rədd cavabı almışam. Heç cür mənim səsimi eşitmirlər, məni təhqir edirlər. Hər gedəndə ya qəbula düşmürəm, qoymurlar, ya qəbula düşəndə mən aldadırlar, get, gələn həftə gəl, belə-belə. Mart ayından bugünə qədər hələ də aldadırlar. Maraqlı burasıdır ki, həyatımın bu durumunu sosial şəbəkələrdə paylaşıram ki, bəlkə mənə kömək eləyən olan prezidentimizə səslənirəm və bu paylaşıma baxan icra başçısı məni çağırır, məlimə paylaşımları dayandır, 10 gün ərzində biz sənə kömək eləyəcəyik, torpaqla təmin eləyəcəyik sənə. Mən paylaşımı dayandırıram, ərzələri deyir, dayandır, mən də dayandırıram və bu nə başlayırsa bundan belə başlayır. Bunlar məni bir torpaq yeri göstərirlər ki, filan torpağı sənə verdik, birinci günü gəlirik səni, vaqonunu köçürdük. İcra başçısı söz verir ki, vaqonun kranla qaldırılmasında, yəni gördüyünüz kimi bunun təkərləri yoxdur. Kranla bunun qaldırılmasında sənə kömək eləyəcək müəllimə, bir də su, işıq sisteminə də yenə qoşulmasına sənə kömək eləyəcək. Amma bu söz əsasında qalır, heç bir əsas olmur. Mən bunlara görə dayanıram və gözləyirəm ki, bunların torpağı haradadırsa, məni ora köçürəcəklər. Tam vaxt gəlib çatanda gəlirəm gücü torpağa köçürdülürəm. Bələdiyyə gülərəkdən, gülə-gülə mənə deyir ki, müəllimə, nə hazırlıqdır bu? Hələ bizdə heç nə alınmır. Niyə? Bəs sənə verdiyim torpağın içində, yəni demə, yəsi var imiş o torpağın. Başa düşə bilmirəm. Bələdiyyə bilmirmi ki, harada nə torpaq var, onun nə yəsi var, məni həmən torpağa siz necə yanı yəsi var nədir? Nəsə, mən orada özümü əsəbləşirəm, təhqir olunduğumu başa düşürəm və narazçılığımı bildirəndə mənə təhqirli sözlər, ağzıma gələn sözlər və hərəkətlər ki, çıx buradan, get başımı ağrıtma filan belə bir sözlərlə mən oradan çıxır bunu polisə verirəm. Şəhər bələdiyyəsini ki, məni təhqir edir, məni alçaldır, məni aldadır. Yəni, mən bundan üçün, bunlardan mən qorxuram. Xahiş edirəm, mən təhlükəsizliyimi təmin edin.